Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün çox ləzzətli, çox gözəl, tez bazar hazırlanan makaron salatı hazırlayacağım. Mənim verdiyim bu ölçü bir paket makaron üçündür. 7-8 orta ölçüdə xiyar turşusunu xırda şəkildə doğruyuram, daha sonra suyunu sıxıb dərin qabın içərisinə tökürəm. Yuduğum 3-4 ədəd pomidoru da xırda şəkildə doğrayıb xiyarın üzərinə tökürəm. 200 gram tumsuz zeytunu da xırda şəkildə doğrayıb pomidorun üzərinə tökürəm. Qazanda su qaynadıram. Qaynayan suya duz əlavə edib makaronları duzun içərisinə tökürəm. 2 dəstə yuyub təmizlədiyim petruşkanı da xırda şəkildə doğrayıb pomidor xiyarın üzərinə tökürəm. Pişib hazır olmuş makaronu aş süzənə süzürəm. Suyunu süzmüş makaronu yenidən qazanın içərisinə tökürəm. Üzərinə azacıq kereyağı əlavə edib qarışdırıram. Makaron isti olduğu üçün kereyağı tez əriyəcəkdir. Siz kereyağının əvəzinə zeytinyağı da istifadə edə bilərsiniz. Makaronu hazırladığım salat qarışımının üzərinə əlavə edib yaxşı qarışdırıram. Duz əlavə etmirəm, ona görə ki, makaronun suyuna duz əlavə etmişəm. Salatı süfrəyə verərkən sarımsaq qatıqla servis edirəm. Hazırlayanlara nuş olsun.